Kickboxing üzrə dünya kəmərinin sahibi Şikar Bədəlov növbəti döyüşünə çıxıb. İdmançımız bu dəfə Kings of Kings Dünya Kuboku çərçivəsində Türkiyənin İstanbul şəhərində Mərakeşli Nordin Elbenmov'la qarşılaşıb. Kickboxing üzrə millimizin böyük məşqçi, əməkdar məşqçi Hikmət Hacıyevin rəhbərliyi ilə görüşü hazırlaşan Bədəlov bu dəfə də qələbə qazanıb. Şikar rəqibini birinci raundun birinci dəqiqəsində nokautla məğlub edib və Dünya Kubokunu qazanıb. Yarış barədə təəssüratlarım çox gözəl oldu. Çox yüksək səviyyədə təşkil olunmuşdu. Mənim doğum günüm idi. İki tərəfli mənim üçün daha sevinci oldu. Sağ olsun mənə dəstək olan şəxsi məşqçim Hakim Hacıyev. Bütün dostlara hamısına təşəkkürümü bildirirəm. Bir daha yeni yarışlara inşallah hazırlaşırıq. İnşallah orada da qalib olarak. Peşəkar arasında KOK'un yarışı oldu. Bu yarışda Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin 4 idmançısı təmsil edirdi. Şikar Bədəlov, Elməddin Baxşəliyev, Amil Məmmədov, Tunc Abbas. Mən çox biz üçün qürurlu haldır ki, bu yarışda, peşəkar yarışda qalib oldular. Azərbaycan bayrağını qaldırdılar, himnini səsləndirdilər. Bütün ki, qost çevirlərə təbrik edirəm. Qeyd edək ki, Şikar Bədəlov karyerası ərzində 11 peşəkar döyüş keçirib.